Tovuzda yanğın hadisəsi baş verib. Rayon sakini 1972-ci il təvəllüdlü Həsənov Elxan Binnət oğluna məxsus ümumi sahəsi 35 kvadrat metr olan yarım yaşayış evi yanıb. Hadisə yerinə iki yanğın söndürən maşın və təcili tibbi yardım briqadası cəlb olunub. Alovun qonşuluqdakı tikintiləri keçməsinin qarşısı alınıb. Yanğın mühafizə bölmələri tərəfindən söndürülüb. Yanğının evin damında yığılmış quru otun yanmasından baş verdiyi bildirilir. Hadisə ilə bağlı araşdırma aparılır.